Ermənilərin atdığı raketlər Gəncədə mülki yaşayış məntəqəsinə, o cümlədən sakinlərin yaşadığı iki mərtəbəli binaya, həmçinin fərdi yaşayış evlərinə düşüb. Nəticədə ölənlər və yaralananlar var. Qeyd edək ki, düşmən silahlı qüvvələri tərəfindən Azərbaycanın Gəncə şəhərinə Ermənistan ərazisindən raketlər atılıb. Hadisə ilə bağlı Baş Prokurorluğun mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, hazırda işğalçı ölkənin silahlı qüvvələri 4 oktyabr 2020-ci il saat 10 radələrindən başlayaraq Ermənistanın hərbi siyasi rəhbərliyinin göstərişi ilə beynəlxalq hüququn norma və prinsiplərini 1949-cu il tarixli Cenevrə konvensiyaları və onların əlavə protokollarını BMT-nin Təhlükəsizlik Şurasının qərar və qətnamələrini kobud şəkildə pozaraq, Azərbaycanın dinc əhalisini qəsdən hədəfə almaqla döyüş əməliyyatlarının aparıldığı bölgəyə aidiyyatı olmayan, Azərbaycanın ikinci böyük şəhəri olan Gəncə şəhərinin mülki əhalisinin sıx yaşadığı məntəqələri ağır artilleriyadan atəşə tutur. Xəbərlərimizin telefonunuza gəlməsi üçün Monitor Bakunun YouTube kanalına və Telegram kanalına abunə olun.